Salamlar. Müəllimlər üçün Excel təlim paketimiz nəhayət ki bitdi və bu videonun ə, təqdimat videosudur. Əslində çox həyecanlı və məsuliyyətliyəm. Niyə açığını deyim, 20 videodan ibarət video dərslər setini çəkmək mənə daha rahat gələrdi. Nəyinkə bu təqdimat videosunu çəkməyi. Nədən çəkinirəm, nədən qorxuram? Açığı ə, öz fikirlərimi sizə düzgün ifadə edə bilməməkdən və əsində tam məqsədimi, yəni bu kursun yaradılmasındakı əsas amalı ə, sizə göstərə bilməməkdən həqiqətən çox qorxuram və ümid eləyirəm ki, bu video ərzində ə, mən buna nail ola biləcəyəm. Məsələn burasındadır ki, bu bizim qeyri-rəsmi təqdimatımızdır və bundan sonra bizim ə, şirkətlə birlikdə bir görüşümüz daha olacaq və orada biz kursun ə, rəsmi təqdimatını keçirəcəyik və sizdən xahişim odur ki, bu videodan, bu videonu izlədikdən sonra yaranan suallarınızı bu videonun aşağısında rəy bölməsində bizə bildirin ki, biz də rəsmi təqdimat gününə qədər o sualların cavablandırılması üzərində işləyək. Təbii ki, birazdan mən kameranın ekranına keçəcəm və sizə göstərməyə çalışacağam ki, bu 20 video dərs əslində nəyi hədəfləyirdi? Nə? Yəni biz bu 20 video dərs ərzində tam olaraq nəyi yığmağa çalışırdıq? Lakin bura keçməzdən əvvəl bu şəkildə başlamaq istəyirəm təqdimatıma. Gözəl bir söz var. Mən səhv eləmirəmsə bu söz Henry Fordun sözüdür. Henry Ford deyir ki, insanlar nə istediklerini bilməzlər. Əgər mən insanlardan nə istediklerini soruşsaydım, onlar mənə daha sürətli avtomobillər deyərdilər və maşın deməzlər. Belə bir məntiqli sözü var. Və burada bizim anlayacağımız odur ki, biz həqiqətən də e, nəyisə bizə yalnız təqdim eləyəndə onun e, əslində nə ifadə etdiyini daha əyani olaraq başa düşülük. Ona görə də qeyd elədiyim kimi bu təqdimat çox vacibdir. Və mənim üçün bu həyatdakı ən dəyərli şey e, zamandır və düşünürəm ki, bir çoxlarınız çündə zamandan dəyərləyəcək heç bir şey yoxdur. Çünki siz maddi olaraq nəyi sətirdiyiniz zaman bir şəkildə qaytarıb yerinə qoya bilərsiz. Amma zaman baxımından itirdiyiniz heç bir saniyəni qaytarıb yerinə qoymaq imkanınız yoxdur. Mən sizə itirdiyiniz zamanı qaytarmaqla bağlı söz verə bilmərəm, bunu edə bilmərəm. Lakin bu təlim paketini sizə təqdim etməklə itirəcəyiniz zamanın önünə keçməyinizi, yəni itirəcəyiniz zamanı bir növ qorumağınızı təklif edə bilərəm və buna söz verə bilərəm ki, həqiqətən də bundan sonra bəzi rutin işlərə vaxt itirməyəcəksiniz bu təlim paketini əldə etdikdən sonra. İndi isə gəlin kompüterin içərisinə doğru keçək və videomuzu oradan davam edək və bu təlim paketinin içərisində nələr var idi, əyani olaraq görək və sonda bir sağollaşma videomuzu, yəni ikinci videomuzu çəkərik, onunla da yerqunlaşdırarıq. Gəlin başlayaq. Excel proqramına gəldiyimiz zaman burada faylımızı tapmaq üçün aşağı doğru gedirik. Yaddınızsa bütün təlim ərzində bu faylın üzərində işləyirdik. 2024-cü tədris ili deyə bir fayl var idi. Və indi biz bunun son halına baxırıq. Faylı açmağa çalışırıq, enter. Fayl açılır. 2024-cü tədris ili faylı bir də bıraq, açıldı. Amma fayl açılanda bizdən təhlükəsizlik kodunu, yəni parolu istəyir. Bu da nə üçündür? Bu da onun üçündür ki, başqa kənar şəxslər girib nə qiymətlərə baxa bilsinlər, nə də qiymətlər üzərində müəyyən bir düzəlişləri eləyə bilsinlər deyə Excel sənədini qoruyuruq. Şifrəmi daxil edirəm, Excel sənədi üçün enter basıram. Buların hamısını bu 20 videolu təlim ərzində biz öyrənmişik və bunların hamısını artıq ə, bu təlimi bitirən hər kəs yerinə yetirə bilər. Ondan sonra bizi burada aşağıda müxtəlif siniflərin səhifələri qarşılayır. İlk öncə başdan başlamaq istəyirəm sadəsindən. Bu bizim cədvəlimizdir. Yəni hər bir müəllimin həftəlik iş qrafiki. Burada bəzi xanaları biz bağlamışıq. Məsəl üçün buranı dəyiştirmək olmaz. Amma bəzi xanaları açıq saxlamışıq. Məsələn iş yeriniz, məsəl üçün 1 saylıda işləyirsiz. Sizə burada götürüb yaza bilərsiniz ki, 1 saylı. Belə. Bunlar hamısı da onun üçün ki, cədvəlin strukturuna xərarət gəlməsin. Məsəl üçün burada sinifiniz varsa yazsınız 7A, burada sinifiniz varsa, məsəl üçün 8B və belə-belə saatlara görə sinifləri yazsınız. Hətta dərsdən sonrakı fəaliyyətiniz üçün də burada şey yerlər qoymuşuq ki, məsəl üçün axşam saat 18-də məşqələ varsa, bu zaman bura M1 yaza bilərsiniz, məsəl üçün məşqələ 1 deyə ya da qrup 1 deyə və s. Bu 1-ci səhifəmiz. Yəni bu səhifə belə bir tertibdədir. Yəni deyirəm, ancaq bu hissəni dəyişməyə icazə var. Başqa hissələri dəyişməyə icazə yoxdur ki, cədvəli e, səhfənin körləməyasiniz deyə. 2-ci hissədə məktəb cədvəli gəlir. Bu hissə e, çox maraqlıdır. Burada bir çox a, əlavə funksiyalar var. Yəni 1-ci də olmayan. İlkincə e, siniflərin sayı çoxdusa sinifləri yuxarı hissədən yığa bilərsiz. Fikir verin, minus işarəsini a, bir dəqiqə protectiondadır ə o zaman dəvüyəliyə üçün protectiondan çıxaraq, bəli. Protectiondan çıxarandan sonra burdan yuxarı hissədən minusları basıb bunları qısaltmaq olur bu şəkildə ölçüsünü kiçildə bilərsiz əgər görünmürsə, yəni çox böyükdüsə və eyni şeyi burada da edə bilərsiz. Yəni cədvəli bir növ yığıb daha balaca bir hala sala bilərsiniz istədiyiniz e, xırdə ölçüyə və bu zaman yadda saxlayın ki, siniflər də və günlər də dəyişdirilər. Ona görə bunu etdikdən sonra dərhal qaytarın ki, cədvəl öz əvvəlki formasında olsun. Yəni belə bir ə, funksionallığı təmin etmişik ki, böyük cədvəllərlə, yəni həddən artıq böyük cədvəllərlə rahat şəkildə işləyə bilərsiz. Və aşağı hissədə isə daha maraqlı bir şey bizi gözləyir. Burada fikir verirsinizsə, burada kalkulyatorlar var. Fənləri hesablayırlar bu hissədə və bu kalkulyatorların hamısı, ə, deməli, normalda protection içində olur. Bir də protection-ımızı açaq bəli protectionumuz açdıq. Protection içində olurlar və bu protectionda siz bura dəyişiklik eləyə bilmirsiniz. Qoymur. Niyə? Çünki siz məntiqlə də buna dəyişiklik etməməlisiniz. Orda düstur var. Düstur işləyir və sizə bir nəticə qaytarır. Təsəvvür elyin ki, mən <coughs> burada siniflərdən birinə həftədə 3 saat kimya saati yazıram. Kimya bir dənə burada, bir dənə də Məsəl üçün burada kimya yazıram. Bir dənə gəlirəm. Aşağı hissədə burada bir yerə kimya yazdım 3 dəfə. Ondan sonra gəlirəm aşağı, fənlər bölməsindən fən birin adını dəyişdirib qoyuram kimya. Deyirəm ki, "Qoy kimyaları mənim üçün saysın." Enter deyirəm. Ondan sonra baxıram ki, o dəqiqə kimyaları yuxarı hissədə sayır və saylarının 3 olduğunu çıxarır. Məsəl üçün təsəvvür edək ki, başqa bir fənnimiz var. Məsəl üçün tarix fənli. Tarix fənli də bu sinifdə məsəl üçün burdadır tarix. Bu sinif tarixi burada keçir. Bu şəkildə. Və aşağıı gəlirəm görürəm ki, tarixlərin sayı 2-dir. Və eyni şəkildə siz buradan təlimat verə bilərsiniz, burada fənlərin adını, təlimat kimi verə bilərsiniz. Və bu cədvəl həmin kolonnda, yəni həmin sinifin həftədə neçə saat o dərsdən gördüyünü, yəni neçə saat həmin dərsi ə, keçdiyini siz avtomatik olaraq hesablayıb verir və bu sizi hansı əziyyətdən xilas edir? Səddə müəyyən bir saat tələbi var, bilirsiniz ki, Və həmin saat tələbinin bir-bir cədvəlinin içərisində axtarıb tapmaq zəhmətindən də siz xilas eləyir. Və daha maraqlısı o, o, odur ki, burada fikir verin 1 2 3 4 5 yazılıb. Əgər mən bu sinifə 7A sinifi desəm, 7A. Bir də deyək, biz burada 7A deyəcəydik. Çox şeir getdi. Bəli. 7A desəm, gəlib aşağıda görürəm ki, baxın, burada avtomatik 7A yazıldı. Yəni ki, siz bircə burada dəyişirsəsiniz sinifləri, yuxarı hissədə qalan hər yerdə özləri dəyişir. Yəni bir müəllifin burada müəllimin belə deyək, burada dəyişəcəyi iki hissə var. Bir buranı dəyişir, bir də ki bu aşağı hissədəki fənlər bölməsini dəyişir. Və bunun nəticəsində də sizin əgər direktor müavinisinizsə, belə deyək, cədvəliniz, məktəb cədvəliniz çox rahat şəkildə həm idarəolunan olur, həm də tez hazırlanır. Nəbət səhifə də bizi gözləyir. İllik təqvim ən çox sevdiyimiz hissələrdən biridir. Illik, i̇llik təqvim çox mürəkkəb görünə bilər, amma əslində heç də mürəkkəb deyil. İllik təqvim nə üçündür? Əvvəla bunu deyək. Jurnala tarixlər vurmalısınız. Hər hansı bir sinifdə müəyyən bir dərslər həftənin müəyyən bəlli bir günlərində keçilir. Gəlin bunu belə göstərək. Məsəl üçün 7-ci sinif üzərində işləyək. Təsəvvür edirik ki, 7C-nin e, dərs saatları. İndi bu sizin öz fənninizə aidd. Məsəl üçün fizika müəllimisinizsə fizika, kimya müəllimisinizsə kimya. Buların e, dərs saatları, təsəvvür edirik ki, 1-ci bir gün var, 2-ci gün yoxdur. Burdan açıb boş seçirsiniz. Bir də 3-cü gün var. İndi biraz çox keçirlər də kimyanı. E, Xəyalda da olsa biraz bunu qeyd eləyək. Və 5-ci gündə təbii ki, nədir? Yoxdur. Bunu da boş qoyursunuz. A bu zaman fikir verim. Bu bütün kalendarı gəzdir, baxırsınızmı burada günlərə və bütün il ərzində sizin 7-ci C sinifinizin hansı günlərdə dərsi olduğunu siz avtomatik olaraq tapıb çıxarır. Və bu çox gözəl bir şeydir. Mən bunu axırıncı dəfə test edəndə yoxlamaq üçün belə qoymuşdum ki, görüm bütün xanalar işləyirmi? kodları yoxlamaq üçün ona görə hamsı dolu görünür. Normalda siz burada günləri təyin edirsiniz və xanların bəzələri boşalır. Təsəvvür edək ki, məsəl üçün 10-cu siniflərdə həftədə 4 gün dərs var. Məsələn 1, 2, 3, 4, amma 5 yoxdur. Burdan gəlirsiz, 5-i boşaldırsınız, 5-də yoxdur dərs. Və bu zaman avtomatik olaraq onların da dərsləri görünür. İndi jurnala tarix yazmaq vaxtı gələndə klassik üslubla gedən müəllimlərdən fərqli olaraq bizim müəllimlərimiz nə edəcəklər? Gələcəklər sadəcə bura filtrə bildirinin içərisində select oluğu buraxıb dərsə seçəcəklər və OK deyəcəklər. Bu zaman fikir verirsinizmi? Yəni bu 7A-nın dərsi olan bütün günlər burada görünür. Sizin jurnalə vuracağınız tarixlər burdadır. Yəni 18-i, 20-si, 25-i, 27-si, 2-si, 4-ü və belə-belə düz bu gedir ta iyun ayına qədər. Baxın, may, iyun. İyunun 12-si bu sinifin axırıncı dərs günüdür və mən bunu etməklə bütün il boyu dərsimin harda ə harsa günə düşdüyünü, harda bayrama düşdüyünü, seyranə düşdüyünü hamsını təyin edə bilərəm. Məsəl üçün bu hissəni biz boşalda da bilərik. İndi mən yenə deyirəm, duran yoxlama məqsədi ilə buranı açıq saxlamışdım. Məsəl üçün gəlin heç belə eləməyək. Burdan bir belə eləyək bunları bu şəkildə. Bəli hamsı boşaldı və bunu da burdan götürək belə və hamsını yana doğru aparaq. Və bütün cədvəliniz boşalır, ancaq 7A-nın dərsləri qalır. İndi gəlin bu filtri yerinə qaytaraq, burada all select vuraq, OK deyək. Və indi fikir verirsizmi? 7C-nin dərsi olan günlər görünür. Mən bunların hər birisini boşalda bilərəm. Yəni ki, 7C-yə həftədə misal üçün yalnız birinci günlərdir, deyə bilərəm. Oldu. Məsələn, 8A-da həftədə əgər başqa günlərdirsə, onu da buradan seçə bilərəm. Yəni bunun işi oldu ki, jurnalə tarix quranda bizim vaxtımıza və enerjimizə qənaət eləsin. Səhz bunu da boş qoyduq və cədvəl tam boş görünür. Gəlin 9 ayə dərslər verək. Məsəl üçün 1-ci bir, gün olsun buların dərsi, bir də ki gəlsin olsun 1, 2, 3, 4-cü gün məsəl üçün burada bir dənə də dərslər olsun. Ə, deməli 4-cü gün qoyduq. 1-ci və 4-cü günləri qoyursunuz. Yəni bunu ardıcıl qoymağın zəruri deyil, ard-arda arda da qoya bilərsən, sən böyür-böyür. Bu zaman baxın, hər zaman harda 1-ci gün yazılıbsa, fikir verin də hər dədə 4-cü gün yazılıbsa, ora yazır dərs. Yəni ki bu sinif üçün həmin günlərin dərs olduğunu artıq deyir. Bunu da jurnalı köçürəndə yenə də filtrə gedirsiz, 9-a'nın filtrinə və hamısını boşaldı, bir dənə dərs yanaq aktivləşdirirsiniz və bu ancaq 9-a'nın dərsi olan günlərin siyahısıdır və götürün yazım planınıza getsin. Bucür rahat şəkildə bu məsələni də ə, necə deyirlər, çözmüş oluruq. Bunu da qeyd edərək yerinə və OK deyək. Növbəti hesabat səhifəsidir. Hesabat səhifəmiz möhtəşəmdir. Bu hesabat səhifəmiz tam data analitikadır. İndi mən burada e, bəzi qrafikləri yerləşdirməmişəm, çünki cədvəllərin çoxu boşdur deyə, içində məlumat yoxdur deyə tam gəlmirlər. Bu nəyə lazımdır? Məsələn, İzzaslı və ya pedaqoji şura adı. Siniflər haqqında ümumi məlumat istənilir. Məsəl üçün KSQ1-də hər bir sinifin orta balı necə olub və ya diaqnostiki necə yazıblar və ya 1-ci yarım ildə siniflərin ballarını görə bilərikmi və bunların hamısı təbii ki bir fән üçün də burda. Çünki bu Excel ümiyyətlə fərdi tələblər üçün hazırlanır. Yəni bir fән müəllimi üçün, məsəl üçün mənim fənnim üçün, kimya üçün və bunların burada qrafik təsvirləri də olur. Məsəl üçün burada mən baxa bilərəm ki, 8C sinifi nə edib? Yəni başdan e, başlayıram. 55-dən başlayıblar. Məsəl üçün ondan sonra başqa bir qiymət aldılar, ondan sonra başqa bir qiymət aldılar və bu şəkildə davam edir bu proses. Bu da burada çox aydın şəkildə həm qrafiklə izləmək olur, həm də barqrafla şəhid fəaliyyətini izləmək olur. İndi sual verə bilərsiniz ki, bu dataların kökü hardan gəlir? Yəni bunlar hardan gəlir? Burada sinif dediyimiz şeylər əslində burada hərəsə bir sheetdir və bu sheet əslində bu sheetlərin hər birindən informasiya qəbul edir. Yəni ki, misal üçün deyək, siz burada 8A-nın diagnostik 1-nin KSQ-nin nəticəsini dəyişə bilməzsiniz. Bunu buradan etmirsiz, etməməlisiz də. 2 dəfə vururam, mənə deyir ki, olmaz, dəyişmirik. Yaxşı, bəs hardan dəyişə bilərik? Gətirir məni burağa. Deyir ki, əgər dəyişirsənsə, burada dəyiş. Bura nədir? Bura artıq sinifin özünün qiymət cədvəlidir. Belə bir növ bucurlar başa düşə bilərik. Bu qiymət cədvəlində möhtəşəmdir, həqiqətən. Bu qiymət cədvəlində də biz hər bir sinif üçün, məsəl üçün bu 8A sinfidir. Burada A 2 dəfə düşüb, bir dənə yani bunu da düzəldək. Deməli A-dan bir dənə olsun. Belə 8A-nın qiymət cədvəlidir. Burada kodları var, sinif kodları. İndi bunları biz qiymətləndirməni danışanda Müdəllimlərə məlumat veririk. Elektron qiymətləndirmə aparanda bizə kodlar lazım olur və bu həmin kodlardır. Burada cinsiyyət görünür, qadın, kişi, hansı ki, axırda məmnunən istifadə edib qız və oğlanları sayacam. Bundan sonra ad soyadata addadı asa, ad soyadata datası. Ondan sonra da burada qiymətlər gəlir və burada ən maraqlı olan hissələr bizim üçün bu yuxarıdakı plus minuslardır yenə. Bunlardan istifadə edib baxın istəsəniz diaqnostikdən e, BSG-yə qədər olan hissəni gizlədə bilərsiniz. Cədvəliniz daha e, səliqəli görünsün deyə e, protection açıqdır bir cədiq protectionı e, bağlayaq. Aha. Deməli burdan bura qədər olan hissəni misal üçün gizlədə bilərsiniz minus bassanız və burdan bura qədər olan hissəni də gizlədə bilərsiniz və birbaşa məsəl üçün bu uşaqların 1-ci, 2-ci yarımillini və illiyini görə bilərsiniz. Və bunu görməklə yanaşı həm də nə edirsiniz? Bunları həmin qarşıda, fikir verin, həmin qarşıda qrafikləndə və ya diaqramla da ifadə etdira bilərsiniz. Bu da əla bir şeydir. Məsələn, əgər mən burada ilk 3 kolonu, daha doğrusu ilk 3 kolon yox da buranı seçsəm, ondan sonra view bölməsindən gelib buranı bir freeze ələsəm, ə deməli freeze panel panel dondurdum. Ondan sonra bunların hamısını təzədən geriyə qaytarsam, ə, bunların plus işarəsini vursam və bunlar ə, belə böyüsələr, ondan sonra ə, bir dənə də view-a keçib o protection məsəsini də ähm də view-da da olsa protection məsəsini də aktivləşdirsəm ə, belə bunlar hamısı təlimdə öyrədilir. Yəni mən bucür deyib keçirəm. <coughs> Düşünməyin ki, yəni ə bunlar gəribə bir şeylərdir. Bu 20 videodan ibarət təlim paketinin içində sırf bunları nə işə yaradığını öyrədilir. Yəni ki, bu cədvəli almaq, təkcə bu cədvəli almaq bunu işlətmək üçün təbii ki, kifayət deyil. O təlimi bitirəndən sonra artıq bilirsiz ki, harda nə var və e, necə işlətmək lazımdır. Və salam, burada fikir verdisə, e, burada qrafiklər göstərilir. Burada müqayisə var. Müqayisə nəyi bildirir? Məsəl üçün bu uşağın e, balını yazaq. Məsələn 95 bal. Bu uşağa bir dənə də burada bal yazaq, məsələn 85 bal. Burada da bu uşağa yazaq ki, məsəl üçün 65 bal. Burada da bu uşağa yazaq ki, məsəl üçün 40 bal və burada da bu uşağa yazaq ki, məsəl üçün 23 bal və birinci yarım ildə çıxdı, 40-la çıxdı. İkinci yarım ildə 95 olsa, indi bunlar qiymətləndirmə nəticələridir də müxtəlif mənbələrdən gəlir. Keçirdiyiniz summativlərdən və ya hardansa. Və so, bütün nəticələr çıxdı və nəticə çıxan kimi də avtomatik olaraq bu uşağın ümumi sinifdə vəziyyəti müqayisə olunur. Məsələn, bu 95-ni birdən birə 20-yə salsam bu uşağın onun orta nəticəsi də geriyə gedir. Məsələn, bunu 10 bal alsam, fikir verin, yenə orta nəticə geriyə doğru gedir. Bu ümumiyyətlə bu sütun uşağı başqa uşaqlarla müqayisə edir. Burda isə bal dəyişməsi, yəni summativlər ərzində bal dəyişməsi görünür. Burda isə balı yox, qiyməti dəyişməsini görürük. Yəni burda fikir versəz görərsiz ki, hər bir xananın üstündə bal, altında qiymət var və bu da bunun üçün yazılıb. Burda həmçinin balcı qalıcı qərarlardan istifadə olunub ki, bu da uşaq irəli gedir, geriyə gedir, bunu görə bilərsiz deyədir. Səf xanalara artıq qiymət yazmaq istəsəniz, əksərsəcə mane olur. Məsələn 999 yazmaq istəsəm, deyir ki, qiymət 0 yuxarısını dəyişir. Yəni səflərdən də sizizi sığortalayırıq. Onsuz aşağı gəlirsiz. Burada qızların sayını, oğlanların sayını, hamısını özü hesablayır. 2-ci olanları, 3-cü olanları, 5-ci olanları özü hesablayır. Keyfiyyət faizini özü hesablayır və müvəffəqiyyət faizini də özü hesablayır. Yəni sizə heç bir iş qoymur. Hətta sinif üzrə orta ballarını da hamısını summativlər üzrə hesablayır, qoyur bura. Yəni ümumiyyətlə datadır və Excel datalarda möhtəşəmdir və bundan da istifadə edirik biz təhsilin imkanları üçün. Və düşünürəm ki, ətraflı məlumat verə bildim. Digərlərinin hamısı siniflərdir. Yəni hansı birini açsanız, eyni şəkildə oxşar datalar görəcəksiniz. Burada müəllimin etməli olduğu tək şey siyahını yeniləmək, yəni öz sinifinin siyahısını yazmaq, cinsiyyət tərkibini yeniləmək və il getdikcə də qiymətləri yeniləməkdir. Ən axırında izlə olduğu üçün hər şeyi yerinə yetirir və necə deyirlər, bircə qalır həmin qiymətləri jurnalə ötürməkdir əgər jurnalınız elektrondusa bu daha super. O zaman bu məlumatları birbaşa oradan da elektron jurnala bəlkə də ötürmək olur. İndi o elektron jurnalın funksiyalarına qədər. Belə düşünürəm ki, artıq e, bu 20 günlük, 20 deməyək də, yəni e, 20 saatlıq təlimin əslində bizə nə qazandırdığını daha aydın yəni olaraq görmüş olduq. Bu qədər. Və beləcə təqdimatımız başa çatdı. Ümid eləyirəm ki, sizi çox yormadım. Ə bacardıqca təlim paketinin çərilsində nələrin sizə gələcəyini, yəni təlimin sonunda nəyə əldə edəcəyinizi göstərməyə çalışdım. Ə, təbii ki, bir çoxlarınızın ağlından keçə bilər ki, el, o Excel faylı bizə göndərin, biz o Excel faylı üzərində işləyək. Ə, təbii ki, bu mümkündür, lakin burada bir məsələ var ki, mən sizə O misal var, deyir balıq tutmaq mı yoxsa balıq verməkmi? Mən sizə balıq tutmağı öyrətmək istəyirəm, hansı ki, bu Excel cədvəlinin başqa variantlarını özünüz də hazırlaya bilərsiniz və bunları nəyin görə öz məqsədləriniz üçün həm də dost-tanışların məqsədləri üçün də istifadə edə bilərsiniz. Ə və bu şəkildə təlimin rəsmi detalları ilə bağlı heç bir şey bilmirəm. Yəni hələ mənə də maraqıldı ki, ödəniş necə olacaq, təlimin keçirilmə forması necə olacaq? Amma bir şeydən əminəm ki, bu təlimdə mənim təklif etdiyim digər təlim paketləri kimi günaşırı planlaşdırılır. Günaşırı, yəni bir gün təlim olur, bir gün təlim olunmur, yəni bu şəkildə. Bu mənim sevimli stilimdir, çünki müdəbbimlər tapşırıqları rahat yerinə yetirə bilərl bu üslubda. Başqa da dediyim kimi, yəni neçə saat olacaq, neçə günə bölünəcək və üstəgəl ödənişi nə qədər olacaq? Yəni bunun haqqında hələ ki mən özüm də bir şey bilmirəm, ona görə sizə məlumat verə bilmərəm. Və bu qədər. Mən düşünürəm ki, yekunlaşdırmaq lazımdır. Sonda bir daha qeyd eləyirəm. Sizi maraqlandıran sualların hamısını REY bölməsindən bizə çatdırın ki, biz də onlar üzərində işləyək və yaxın zamanda elanımız və elanlardan dincə də rəsmi təqdimatımız olacaq və həmin rəsmi təqdimatda siz suallarınıza cavab almış və daha detallı rəsmi məlumatı əldə etmiş olacaqsınız. Və bu günlük bu qədər. Hər zaman dediyim kimi növbəti video çəkilişdə görüşənə qədər deyirəm, hələlik.